Dəyərli izləyicilərim, bu gün sizə Mehtabadda, Mehtabadın gözəl məşhur yerində. Əziz izləyicilərim, buranı hamı tanıyır, Polad Həşimov küçəsidə. Amma bura belə məşhurdur ki, həm də yəni 7-li küçədir ki, asfaltlı küçə. Asfaltlı küçə deyəndə hamı tanıyacaq. Ən təmiz, belə milli qəhrəmanımızın adında olan küçədir, Polad Həşimov adında olan küçədir, tanınmış məşhur küçədir. Əzizlərim, ümumi 5 sot yarım torpağın içində yerləşən, demək olar ki, elə 3 mərtəbəli. Bax, gördüyünüz bu bağlı, bağatlı, baxın, maşallah, qəşqəşdir. Burada oturan heç dağlıq rayonlara getməyə ehtiyac yoxdur. Bax, bu yaşıllığı, bu kölgəliyi, bax, bu meyvələri, bu yönləm eləm ki, rayondasan da elə. Əzizlərim, evimizin qabağı gördüyünüz kimi belə navesdir. Evimizin üzü bahalı ağlaydaşlarının işlənibdir. Çox gözəl özünə tikilmiş evdir. Təcili satılır əzizlərim, indi hər ənin bir fikri var. Hamının fikrindən Allah özünə xeyir versin. Evimiz ümumi, indi düşüb birinci mərtəbəsində göstərəcəm. Birinci mərtəbəsi idman zalıdır. Ümumi ondan 3 mərtəbə sayılır. Buyurun əzizlərim, gedən evimizdə sizi tanış edim. İkinci, üçüncü mərtəbə ümumi 6 otaqdan ibarətdir. Qiyməti də çox gözəl qiymətdə əzizlərim. 235 min manatdır. Bax, burada deyirəm, gəlin ay məndən olanlar. Gəlin də, bax, bu gözəlti ev tapmışam sizə. Evimizin təmiri də əzizlərim, superdir. Bura giriş hissəsidir evimizin. Bura bizim mətbəximiz. Bura qonaq otağı. Burada belə bir yataq otağımız. Bura sanuzel. Əziz izləyicilərim, həqiqətən ev o qədər yüksək auralı, xoş, yüngül evdir ki, bura mən bilirəm ki, gələn birinci klet buranı alacaq. Əzizlərim, jackpot fırlanır. Buyurun, bu da evimizin ikinci mərtəbəsi. Əziz izləyicilərim, pləkanların işləmə materiallarından, indi gələndə görəsiniz, hamısı bahalı materiallardan istifadə olunub. Bura barışlıdır. Burada yenə belə bir böyük otağımız polu parketdir. Özə bahalı parketdir. Yenə burada ailə yataq otağı. Burada yenə belə bir otağımız. Görürsünüz əzizlərim, pəncərədə, öz həyətimizdə də həyətdə tamam yaşıllıq. Yaşa da, maşallah. Burada da yenə bir ailə yataq otağımız. Əzizlərim, ailə yataq otağının içində yenə sanuzel. Əziz izləyicilərim, evimizin qiyməti qeyd etdiyim kimi 235 min manatdır. Sənəti kupça. Gedəndə evimizin birinci mərtəbəsində tanış olaq. Bu da ümumi sanuzel. Əzizlərim, indi də gedəyin birinci mərtəbə hissəsinə aparıram sizi ki, birinci mərtəbələsi tanış edeyim. İnanırsınız, əzizlərim, bu isti havada elə gözəl buz kimidir ki, bura. Gözünüzdə inşallah gəlib baxan da görəsiniz. Bax, bu birinci mərtəbə hissəsidir. Bura tenis zalıdır. Burada yenə barışınsı, bu tərəfdə də sanuzeli. Əzizlərim, görürsünüz, çox gözəl evdir. Hər kim alsa Allah xeyrini versin. Gəlin əzizlərim.